Xoş gördük, hörmətli tamaşaçılar. Qərb Azərbaycan verilişi efirdədir. Təbii ki, bu gün biz Qərb Azərbaycan mövzusuna toxunacağıq. Ümumiyyətlə, dünyada hər hansı bir mövzunun, hər hansı bir belə deyək, hadisənin trendə çevrilməsi günün mövzusu ilə, günün hadisəsi ilə bağlı olur. Bu baxımdan Qərbi Azərbaycan mövzusu Azərbaycan cəmiyyətində, o cümlədən Azərbaycan dövlətinin siyasətində önəmli yerlərdən birini tutur. Və Qərbi Azərbaycan mövzusunu trendə çevirmək üçün bəzi elementlər var ki, onun beynəlxalq səviyyədə təbliğ olunmalıdır. O cümlədən ölkəmizdə də bunu dəyərləndirməliyik və təbliğat növünə çevirməliyik. Dünən maraqlı bir hadisə olubdur, maraqlı bir tədbir keçirilib. Qərbi Azərbaycan Qastronomi günü tədbiri keçirilib. Təbii ki, bugün həmin o tədbir barəsində danışacaq və studiyamın qonağını sizə təqdim edeyim. Milli Məclisin deputatı, Qərbi Azərbaycan İcmasının Qadınlar Şurasının sədri Məlahət xanım İbrahim qızıdır. Məlahət xanım, xoş gəlibsiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətə görə. Məlahət xanım, bugün yəni Qərbi Azərbaycan mövzusu bizim ən belə deyək, öndə gedən mövzulardan biridir. Və biz bu mövzunu havadan sudan yaratmamışıq. Yəni, Qərbi Azərbaycan deyilən məkan var və orada yaşayan Qərbi Azərbaycanlar olub. Azərbaycanlar olub ki, qaskın düşüblər. Ermənilərin, erməni vandalizminin hücumları nəticəsində, talanları, işğalı nəticəsində biz oradan qaskın düşmüşük və Azərbaycanda yaşayırıq. Və təbii ki, orada bizim tariximiz var. Orada bizim milli mədəni abidələrimiz var. Orada bizim məscidlərimiz var. Orada bizim qoyub gəldiyimiz mədəni irsimiz var. Adət-ənənələrimiz var. Kulinariyamız var. Və s. var. Var ki, var. Yəni, erməninin sayından çox bizim orada sadaladıqlarımız var. Və bunlardan ən önəmli məqamlardan biri də elə bu qastronomiya ilə bağlı, yəni bu kulinariya ilə bağlı. Və yaxud da ki, bizim oradakı, belə deyək, fərqli-fərqli sənət növləri var ki, onlar məhz Qərbi Azərbaycanlara xas olubdur. Bu tədbirin əhəmiyyəti barədə, siz bu tədbirdə çox əziyyət çəkənlərdən biri olsunuz. Bu tədbir barədə bir danışaq, sonra digər məsələlərdə suallarım. Çox sağ olun. Mən ilk növbədə Real Televiziyasına öz dərin təşəkkürümü bildirirəm ki, Qərbi Azərbaycan İcmasının Qadınlar Şurasının sədri kimi elə məhz bu məsələ gündəmə gəldiyi ilk gündən Real Televiziyası bu mövzunu hər gün gündəmdə saxlayır və ayrıca da bir veriliş açmağına görə həm hörmətli Mirşahin müəllimə təbrik edirəm, sizi təbrik edirəm. Həqiqətən də bu, sizin də qeyd etdiyiniz kimi, daha doğrusu sizin də təkrar etdiyiniz kimi deyərdim, möhtərəm Prezidentimizin 2022-ci ildə 24 dekabrda Qərbi Azərbaycan İcmasının inzibati binasının açılışında dediyi kimi, Qərbi Azərbaycan məsələsi dövlətimizin xarici siyasətinin, dövlətimizin strateji xəttlərindən biridir. Bəli, necə ola bilər ki, biz 91-ci ildən işğal olmuş Qarabağ 91-ci ildən başlayaraq işğal olmuş Qarabağ ərazisini işğaldan azad edək, 700 mindən çox məcburi köçkünü öz yurduna, yuvasına qaytaraq, amma 87-91, hansı ki, bütövlükdə Qarabağ probleminin bir tərkib hissəsi idi, 87-91. Yəni, Qarabağ işğalında o, bu bütöv vahid planın bir hissəsi idi. 87-91-ci ildə erməni zülmünün nəticəsində deportasiya olunan məcburu öz dədə-baba tarixi torpaqlarımızdan, yurtlarımızdan qaçmağa məcbur olan, etnik təmizləməyə məruz qalan, soyqırıma məruz qalan 300 mindən çox soydaşlarımızın problemini unudaq. Bu, qeyri-mümkündür və nəinki bütövlükdə xalqımız üçün qeyri-mümkündür. Çünki bu, bir milli təəssüf məsələsi, bu, bir milli, bu, bir şərəf məsələsi, bu, bir, necə deyərlər, bu, bizim xalqımızın ləyaqət məsələsidir. Yəni, bu, o qədər önəmli məsələdir. Özümüzü təsdiqi məsələsidir. Bəli, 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 tamamilə doğrudur. Və eyni zamanda biz bu məsələnin, Qərbi Azərbaycan məsələsinin problemini mi deyək, mövzusunun möhtərəm Prezidentimizin siyasətində nəinki unudulmamaq, belə səngimə məsələsi mümkün deyil. Möhtərəm Prezidentimiz Qərbi Azərbaycan məsələsində israrlıdır, qərarlıdır, dönməzdir, prinsipaldır və onun özünün də sözləri ilə desək, möhtərəm Prezidentimizin sözləri ilə desək, biz nəticəsi olmayan layihələrlə məşğul olmuruq. Yəni, bu söz bizim hər birimiz üçün bir necə deyərlər, qulaqdan asılan sırradır. Özü də ardıcıldır fikirlərində və siyasətində ardıcıldır. Dönməzdir, prinsipaldır, qərarlıdır, bəli-bəli.
Və belə heç uzağa getmək, yəni o 2022-ci ilin dekabrın 24-dündən sonra demək olar ki, davamlı hətta Paşinyanla sülh müqaviləsini müzakirə edəndə belə Qərb-Azərbaycan məsələsi gündəmə gəlir, Qərb-Azərbaycanlıları məsələsi gündəmə gəlir. Bu yaxınlarda da bilirsiniz ki, Şuşada növbəti ikinci media forum keçirildi. Orada istər Rusiyadan olan təmsilçinin, istərsə Amerika Birləşmiş Ştatlarının çox tanınmış professoru, düşüncə quruluşunun rəhbərinin də sualında bu Qərb-Azərbaycan məsələsindən möhtərəm prezidentimiz çox geniş, ətraflı bunu şərh etdi və Qərb-Azərbaycanlıların hüquqlarının bərpa olunması, Qərb-Azərbaycanlıların daha doğrusu öz vətənlərində, öz yurtlarında, tarixi dədə-baba torpağımızda, Azərbaycanın ayrılmaz parçası olan qədim türk torpaqları olan Qərb-Azərbaycanın bərpası, təbii ki, sülh yolu ilə ora qayıdır və biz 300 min adam hər şeyindən mərhum oldu. Evindən, eşiyindən illər boyu insan yaşayır, çalışır, ev qurur, eşik qurur, hansısa da nəyəsə malik olur. Amma onu bir neçə gün müddətində erməni vandalizm nəticəsində belə bir zülmə məruz qalır və hər şeyindən məhrum olur. Amma Azərbaycan xalqı belə deyək ki, tarix boyuda hər şeydən məhrum ola bilir. Yəni, olsa da vətəndən məhrum olmağı heç vaxt tarixində qəbul etməyibdir. Bəli, vətəndən, öz tarixindən imtina eləməyibdir. Bəli, bəli, Azərbaycan xalqı torpağına bağlıdır. Biz, mənfur qonşularımız kimi, harada bir torpaq, ona başqalarının torpaqlarına göz dikən deyilik, başqalarının torpağına sahib, necə dərlər, qəsb edən deyilik. Və biz, necə dərlər, öz tarixi əsrlər boyu dədələrimizin, nənələrimizin yaşadığı o torpağımızı istəyirik və qayıdacaq və Qərb Azərbaycana qayıdış konsepsiyasında ana xətti odur, sülh yolu ilə beynəlxalq hüquq çərçivəsində güvənlik, təhlükəsizlik təmin olunmaq şərti ilə hər bir Qərb Azərbaycanlı öz yurduna qayıdacaqdır və İstər möhtərəm prezidentimizin də qeyd etdiyi kimi, orada Azərbaycanlıların, bilirsiniz ki, 87-91-də, yəni ki, son 100 il 20-ci əsr Qərb Azərbaycanlıların oradan kütləvi deportasiyası olsun zaman-zaman. Çünki bu məqsədli 200 ildən artıq bir erməni projesi olubdur. Təbii ki, erməni projesinin də arxasında imperialist, müxtəlif imperialist güclərin müxtəlif maraqlarının necə dərlər, reallaşması durubdur. Yəni, bu, təbii ki, ermənilərdən istifadə olunubdur. Və möhtərəm prezidentimizin bu müzəffər ali başkomandanın bu qələbəsi də Qarabağ zəfərində elə o, həmin o dünya erməniliyi üzərində və bu erməniliyi dəstəkləyən qüvvələr üzərindədir. Yəni, 200-300 illik projeni alt üst etdi. Və indi də Qərb-Azərbaycan məsələsi, biz heç vaxt nə Qərb-Azərbaycanlılar, nə bütövlükdə Azərbaycan xalqı Qərb-Azərbaycan torpaqlarından keçməyəcək, bir zərrəsindən də keçməyəcək. Necə Qarabağ torpaqlarının bir qarışından keçmədiyi, bu da elə olacaq. Məsələn, sizin o sözünüz çox önəmlidir ki, Qərb-Azərbaycan məsələsi ümumilli problemə çevrilməlidir. Artıq deyərdim ki, bu problemin ümumilli problem kimi təşəkkül prosesi gedir. Çünki biz artıq ölkədə bu mövzuda, bu problem ətrafında gedən, görülən işləri görürük və Qərb-Azərbaycan icmasının da Qərb-Azərbaycanlılar tərəfindən təsis olunması elə bunun institusional, bu problemin institusional həll olunmasına gəlib çıxardır. Bir mən vacib faktoru deyim ki, məsələn, vacib bir məqamı demək istəyərəm ki, bu yaxınlarda Qərb-Azərbaycan icmasında birinci və ikinci Qarabağ müharibəsində, eləcə də 20 yanvar faciəsində həyatından, canından keçmiş Qərb-Azərbaycan şəhidlərinə həsr olmuş birinci cild kitabın təqdimatına toplaşmışdıq. 700-ə yaxın, təkcə birinci cilddə, bir cilddə 700-ə yaxın Qərb-Azərbaycan doğumlu bizim soydaşımız Qarabağında şəhid olub. Yəni, Qərb-Azərbaycandan qovulub, yəni Qərb-Azərbaycanda artıq 87-dən bu yana doğulma yoxdur, hamısı Azərbaycanda doğulur. Yəni 87-ci ilə qədər doğulmuş, həmin o gənc, o bizim soydaşlarımız, gənc qardaşlarımız, böyüklərimiz, dayılarımız, molvəmilərimiz olub, onlar gəldilər və Qarabağ uğrunda şəhid olmağı belə özlərinə şərəf saydılar. Təsəvvürünüzə gətirin ki, indi bir kitabda 700-ə yaxın, səhv etmirəmsə 695 olmalıdır. Şəhidin olması bunu nə göstərir? Bu nə deməkdir? Bu o deməkdir ki, Qarabağ problemi Azərbaycan xalqı üçün milli məsələ idi. Fərqi yox idi. Cənubda, Lənkəranda olsun, cənub bölgəsi olsun, şimal bölgəsi olsun, qərb olsun, şərq olsun, Bakı kəndləri olsun. Bu bir vahid. Dünya Azərbaycanlıların belə problemi idi əslində. Dünya Azərbaycanlıların Türk dünyasının problemi idi. Bunu da gördük də. Amma söhbət ondan gedir ki,
Azərbaycanın bütün bölgələri bu torpaq uğrunda qanlı tökdü. O Qarabağ işğaldan azad olmuş torpağın hər qarşında Lənkəran, Masallı, Nardaran, Maşdağa, Qazax, Aqstafa, yəni bu belə bir problemə çevrildi. Eləcə də bir kitabda qeyd etdiyim kimi 700-ə yaxın Qərbi Azərbaycan olan şəhid qaldı. Mələt xanım, çox gözəl deyirsiniz. Ona görə bu milli məsələdir. Bax, o milli məsələ, bax, o məsələyə çox gözəl toxundunuz. Yəni, bugün bizim qurduğumuz təbliğat Qərbi Azərbaycan icması kimi. Və təbii ki, çox şadam ki, dövlət strukturları, qurumları Qərbi Azərbaycan icmasının fikirlərini, ideyalarını dəstəkləyirlər, proyektlərini dəstəkləyirlər. Yəni, bugün İlham Əliyev, Prezident İlham Əliyev çox maraqlı bir çıxış olmuşdu Kəlbəcərdə, mənim yadımdadırsa. Qərbi Azərbaycan torpaqlarını, məkanlarını, yurt yerlərini, rayonlarını, kəndlərini öz adından çağırır. Bəli. Yəni, bugün Lənkəranda, siz dediniz kimi, Lənkəranda yaşayan Azərbaycanlı, Xaçmazda yaşayan Azərbaycanlı Göyçah deyəndə bilsin aradı. Basar keçər deyəndə bilsin aradı, Vedi deyəndə bilsin aradı. Bu sözün arxasında çox ciddi məqam dayanır. O məqam dayanır ki, həmin bölgəni ümumilli bir müstəviyə qaldırır. Həqiqətən də. Yəni, bizim təbliğatımız həm daxildən, həm də xaricdən bu istiqamətdə olmalıdır və sizin də gördüyünüz, bax, keçirilən tədbirlərinizə ilə, o gün dünən keçirdiyin tədbirin özü də. Bəli, o tədbirə qayda çıxar. Yəni, onun özü də buna istiqamətlənmiş bir şeydir. Bəli, bəli, bilirsiniz, Şöhrət müəllim, yəni bir reallıq var dünyada ki, hər bir xalqın o yaşadığı yer tarixən onun yaşadığını sübut etmək üçün müəyyən məsələlər var, faktorlar var, necə deyək, etalonlar var deyək. Bizim tarix boyu, əsrlər boyu Qərbi Azərbaycanda bir Azərbaycan xalqının türk İslam mədəniyyətinə, hətta mən Alban mədəniyyətində, orada bizim zəngin mirasımız var. Məsələn, İravanın özündə deyil, belə tədqiqatçı alimlərin qeyd etdiyi kimi əsərlərdə göstərilir ki, ən çox məscidləri olan müsəlman şəhəri olubdur. Qərbi Azərbaycan bütün azərbaycanlıların yaşadığı, tarixən yaşadığı yerlərdə zəngin İslam, türk, eləcə də Alban mədəniyyətinin abidələri var. Biz Azərbaycan, yəni orada yaşayan Azərbaycan xalqı, xalqının bir parçası daha doğrusu, orada maddi, qeyri-maddi və mədəni irs, zəngin mədəni irs bıraxıb. Bu, beynəlxalq sənədlərlə tənzimlənir. Dünya mirası var. Bizim o yaratdığımız o irs dünya mirasının bir tərkibidir. Və biz ondan məhrum olmuşuq. Yəni, biz beynəlxalq təşkilatlara sübut eləyə bilmirik. Çünki vandalcasına onlar dağıdılıb. Necə ki, Qarabağda dağıtdıqlar kimi. Eləsə də bizim bütün əsrlər boyu orada bizim hər kəndin təbii ki, qəbristanlıqları olubdur. Bizim o qəbristanlıqlarımıza biz gedə bilmirik. O qəbristanlıqları kütləvi dağıdıblar, bəlkə də tanınmaz hala gətiriblər. Biz onunla beynəlxalq təşkilata çıxa bilmirik ki, bax, biz tarix boyu, min illik yaşı olan məzar daşları var. Yoxdur, nə də gedə bilmirik. Dəfələrlə ən yüksək səviyyədə, hətta möhtərəm prezidentimiz belə UNESCO-nın dəvət edibdir. Orada nəinki Qarabağa gəlib, nə ora gedib, Qarabağa da gəlmədilər. Yəni, biz bunlarla və yaxud da ki, tutaq ki, indi müəyyən faktorlar var ki, etalon ölçülər var ki, biz onu gedə bilmədiyimizə görə, bunlar ermənilər də dağıtdığına görə biz dünya beynəlxalq təşkilatlara çıxa bilmirik. Amma bizim, məsələn, tarixən Azərbaycan xalqı bilirsiniz ki, dünyada Azərbaycan xalqının, Azərbaycan qadınlarının toxuduğu xalça dünyada bir nömrəli xalça sayılır. Çünki Azərbaycan xalqının tarix boyu məşğuliyyətindən qaynaqlanan, yəni qoyunçuluq türk xalqlarının, ayrıcə də Azərbaycan xalqının bəli-bəli kənd səfərdə. Və ona görə də Qərbi Azərbaycanda da, indi Ermənistanda da yaşayan Azərbaycanlıların xalçaçılıq sahəsində çox böyük, zəngin təcrübəsi olub. Bizim indi Sovet dövründə o xalçaların əksəriyyətini, dərdim ki, çox əksəriyyətini ermənilər öz adlarından dünya sırırlar. Biz bu Qərbi Azərbaycan Xalçaçılıq Məktəbinin nümunələrini, eləcə də bugün bilirsiniz ki, UNESCO-da bu qeyri-maddi irs kimi bu kulinariya ilə tədbirin adı da Qərbi Azərbaycan Qastronomiya günü idi. Zəngin bir kulinariya, qastronomi, etno-food, etno-qida, necə deyərlər, bir təcrübəsi var, necə də tövbəsi var. Bilirsiniz ki, dünya bugün UNESCO-da cəmi
4 səfirləmirəmsə 4 ölkənin ya 5 maksimum ölkənin qida mətbəxi o dünya listindədir. Bəli, işte. Amma Azərbaycan bu qədər zəngin necə deyirlər kulinariya ya malik olduğu halda eləcə də bu Qərbi Azərbaycan nəyə görə biz bununla bağlı dünyaya Azərbaycan xalqının dünya mədəniyyətinə verdiyi töhfələrlə bağlı özümüzü təsdiq etmək. Və bu da Qərbi Azərbaycan. Yəni biz bu gün əldə edə biləcəyimiz şeylər ki var. Ki, biz getmədən onlar Azərbaycanın, Qərbi Azərbaycanlıların o məkanda yaşadığını təsdiq eləyən dəyərlər, mədəni irs, dünya mirasının bir hissəsi, biz onları bugün toplamalıyıq, tədqiqatlar aparılmalıdır, araşdırmalar aparılmalıdır, çoxlu kitablar bıraxılmalıdır, nəşr və kataloglar, albomlar və s. müxtəlif cürə və onlar müxtəlif fərqli dillərə tərcümə olunub. Dünyada beynəlxalq təşkilatlara çatdırmalı. Özü trenddir, beynəlxalq trendlərdən biridir bu kulinariya məsələsi. Bəli, bəli, bugün yəni, turizmdə ən gözəl bələt. Özdəki, yəni, başqa millətlər onu həm də qəbul eləyir. Bəli, məsələn, yəni, indi ermənilər bizim... çox belə hakü saldırlar, hər şey öz adlarına çevirmək, hər şey öz adına eləmək. Amma bizim bax, bu məsələləri trend şəklində bunu dünyaya çatdırıb, beynəlxalq müstəvi çıxarsaq çox effekt verir. Ermənilər çox doğru vurğuluyorsunuz. Erməni bu təcavüzkar xalq təkcə bizim torpağımıza göz dikməmişdir. Onlar musiqimizdən tutmuş, və yaxud da ki, elə mədəniyyətimizdən tutmuş, eləcə də bax, qida, məsələn, dolma, sizin dediyiniz kimi, yəni erməni dilində olmayan sözlərlə olan bizim, tutaq ki, irsimizə belə iddialıdır. Sizin lavaş, erməni dilində lavaş sözü var mı? Hətta imam bayıldı var, türlərin. İmam sözü erməni dilində yoxdur, herhalde biz bilirik de. Tamamilə, imam bayıldı da deyir erməni deyilmək. Çox dəhşətdir onlar. Həmin sözlərin də bütün kökünü nə qədər araşdıranda yenə də gedir qədim türk sözlərinə də. Yəni bunlar utanmaq yoxdur onlarda. Nə utanmaq var, nə usanmaq var. Ona görə biz özümüz buna sahib çıxmalıyıq ki, ermənilər artıq bizim yaratdığımız, Azərbaycan xalqının yaratdığı bu mədəni irsi uğramasınlar. Çünki onlar uğrayıb, ona müxtəlif dünya səviyyəsində patentlər çıxarırlar. Bax, Fransada, Almaniyada, Amerikada şirkətlər qida buraxır. Mən şəxsən görmüşəm. Bəli, bəli, bu tamamilə lazım. Yazılır dolma, erməni. Bəli. Erməni qidası, dolma. Yazılır İmam Bayildə. Bəli, İrəvan kətəsi məsələn. Bax, hamısını yəni, öz adlarına çıxır. Buna görə bu çox effekt verəcək bir tədbirdir və bunun beynəlxalq müstəvidə təbliğatı, bax, siz dediniz kimi çox ciddi işləmək lazımdır. Sözsüz ki, icma yarandığı gündən həqiqətən də ciddi işlər görür. Hökumət təşkilatları da sağ olsunlar, çox dəstək verir. Təbii ki, icma Qərbi Azərbaycan icması qeyri-hökumət təşkilatıdır. Bütün ölkəmiz, eləcə də möhtərəm prezidentimizin elə hər dəfə ən yüksək səviyyədə, ən yüksək platformalarda Qərbi Azərbaycan problemini qaldırması, Qərbi Azərbaycanların bəli-bəli hüquqlarının bərpasını gündəmdə saxlaması bu bizim qayıdışımızı sürətləndirən faktorlardır və erməninin erməni necə deyirlər, vandalizminin mi deyə erməni yalanının mı növbəti ifşası olacaqdır. Biz bu istiqamətdə bütün istiqamətlərdə də, yəni Qərbi Azərbaycana aid olan bütün istiqamətlər üzrə ciddi çalışmalar fəaliyyət göstərir. Təbii, mən də razıyam elə vaxtımızda yekunlaşdı Məhəmməd xanım. Yəni o, siz yaxşı dediniz və gözəl də vurğuladınız. Prezident İlham Əliyevin bu məsələni daim diqqətdə saxlaması Qərbi Azərbaycanlıların özünün daimi belə deyək, döyüş hazır və döyüşə hazır vəziyyətdə olmasını da stimullaşdırır. Yəni istər-istəməz biz mübariz özümüzü mübariz daim mübarizə aparmağa məcbur saxlayırıq. Ən azından bizim bir Qarabağ praktikamız da var da. Bəli, Qarabağ icmasının, Qarabağın necə ki bütün Azərbaycanın mübarizəsinə çevirib torpaqları geri aldıqsa və bu Qərbi prezident İlham Əliyevin də əsas məqsədlərinin, hədəflərindən biri də odur. Bəli, ilk çıxışında da, bayaq da qeyd etdim, elə 2022-ci ildə 24 dekabrda icmanın açılışında da möhtərəm prezidentimizin çıxışından o istiqamətlərdən biri də o idi ki, birinci bugünkü nəsil, bugünkü necə də Azərbaycan xalqının beynində, yaddaşında həm birinci Qərbi Azərbaycan məsələsinin hər kəs üçün milli bir vahid prioritet olması və Qərbi Azərbaycanla bağlı biliklərin, gənc nəslin çoxlu bilgiləndirilməsi, Qərbi Azərbaycan tarixinin, Qərbi Azərbaycan mədəniyyətinin, Qərbi Azərbaycan incəsənət, orada yaradılmış incəsənət bütün sahədə o təbliğat, təşviqat və xaricdə və Azərbaycanda. Bu bizim əlimizdə ciddi silah kimi biz o pozulmuş hüquqların öz torpaqlarında bərpasında, eləcə də sülh yolu ilə qayıdışda
çox böyük necə dəstək olacaqdır. Bəli. Təşəkkür edirəm Məhz xanım, mənə söhbətə görə. Sağ olun, təşəkkür edirəm, mən də sizə təşəkkür edirəm. Bununla da hörmətli tamaşaçılar, verilişimizi üçün açdıq. Xatırladım ki, studiyamızın qonağı Milli Məclisin deputatı, millət vəkili Məlahət xanım İbrahim qızı və Məlahət xanım həm də Qərbi Azərbaycan İcmasının Qadınlar Şurasının sədridir. Bununla da bugünkü verilişimizi üçün açdıq. Sağ olun, növbəti görüşlərə qədər.